Dankett 2016-cı ildə Wisconsin ştatının Milwaukee şəhərində Good City Brewing adlı pivə səxni açanda Trump administrasiyası ilə Çin arasında ticarət müharibəsinin olacağını təsəvvür belə etmirdi. Biz hətta bu administrasiyanın var olacağını belə düşünmürdük. Kət pivəsini şişə butulka əvəzinə metal bankalarda satmağın ona ziyan vuracağını da düşünmürdü. Biz həmişə məhsullarımızı metal bankalarda satmağı planlaşdırırdıq. Biz ən böyük xərcimiz olan qablaşdırmanın tariflərin təsirinə məruz qalacağını təsəvvür etmirdik. Kətin metal bankaları 30% xarici təchizatçılardan, əsasən də Çindən gələn alüminiumdan hazırlanır. İndi isə xarici alüminiuma 10%-lik tarif tətbiq olunur. Alüminiumun qiyməti narahatlıqlar doğurur. Biz alanda bir dəfəlik təxminən 215 min banka alırıq. Kət bu bankaların 3 ay istifadə olunduğunu deyir. Onların qiyməti 1 sent artsa belə, bu 15%-lik artım deməkdir. Qablaşdırma sexdə pivənin özündən sonra ən böyük xərcimizdir. Və biz qablaşdırma materiallarının xərclərinin 2019-cu ilə artacağını gözləyirdik. Tariflər Amerika vətəndaşlarına tətbiq olunan vergidir. Biz polad və alüminiuma tarif tətbiq edəndə, Birləşmiş Ştatlarda polad və alüminiumun qiyməti artır. Brian Quell tariflər əleyhinə aktiv kampaniya aparan azad ticarəti dəstəkləyən fermerlər qrupunun icraçı direktorudur. Prezident Trump isə israr edir ki, bu tariflər müsbət nəticə verir. Biz Çinin çox aqressiv ticarət əməllərinə qarşı mübarizə aparmaqla Amerikada iş yerlərini bərpa etmək üçün tarixi addım atmışıq. Bu, Çinə milyardlarla dollar vergi tətbiq etməklə mümkün olacaq. Bu, daha öncə baş verməyib. İndi onlar razılıq əldə etmək istəyir. Bu da müsbət bir haldır. Çünki mənim onlardan xoşum gəlir. Mənim onların prezidenti, prezident Xi'dən xoşum gəlir. İnanıram ki, biz ədaləti razılıq əldə edəcəyik. Biz düşünürük ki, bu vəziyyət ABŞ istehsalçıları və ABŞ fermirlərinin xərclərini artırır. İxrac imkanlarını isə azaldır. Biz Amerika kənd təsərrüfatına və bizim xarici bazarlarda rəqabət aparmaq imkanlarımıza uzun müddətli ziyan vururuq. Kət bu xarici pazarlara pivə ixrac etməsə də, məhsulunu qablaşdırmaq üçün istifadə etdiyi alüminium və pivəni hazırlayan avadanlıqlarda istifadə olunan polad üçün bu xarici bazarlardan asılıdır. Biz Çindən gələn avadanlıq və polad alırıq. Bu isə bizim üçün narahatlıq doğurur. Kət deyir ki, onun şirkəti tariflərin qısa müddətli təsirlərinə baxmayaraq inkişaf etməyə davam edəcək. Lakin o ümid edir ki, artan xərclər səbəbiylə pivənin qiymətini artırmağa məcbur qalmadan ABŞ və Çin ticarətlə bağlı razılıq əldə edəcək.